Terror törədən şəxslə bağlı qərar verildi. Belə bir xəbər yayılıb dostlar. Görək, söhbət nədən gedir? Gəncə şəhər icra hakimiyyətinin sabiq başçısı Elmar Vəliyev və polis əməkdaşlarına qarşı planlaşdırılmış terror aktı törətməkdə təqsirli bilinən Yunis Səfərov və dəstək üzvlərinin kassasiya şikayətinə baxılıb. APA xəbər verir ki, Ali Məhkəmədə keçirilən prosesdə qərar elan edilib. Qərara əsasən onların kassasiya şikayəti təmin edilməyib. Qeyd edək ki, Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Yunus Səfərov ömürlük, digər təqsirləndirilən 9 nəfər isə 18 ildən 20 il müddətinə azadlıqdan məhrum ediliblər. Dəyərli dostlar, demək xatırlayırsınızsa, o zaman Yunus Səfərov müsahibə vermişdi, daha doğrusu açıqlama vermişdi. Məhkəmədə demək xəbəri oxuyuram, deyir törətdiyi hadisə deyir mənim üçün rahatlıq idi. Əməlindən peşman olmadığını vurgulayan o zaman məhkəmədə dostlar bu xəbər yayılmışdı. Yusif Səbərov bildirib ki, vətənində baş verən haqsızlara bicana qala bilmir. Onun sözlərinə görə Elmar Vəliyevdən başqa ədalətsiz qərarlar verib insanların taleyini qaraldan daha bir hakim və prokuroru da cəzalandırmaq istəyirmiş. Stat deyir ki, bəlkə bu dediklərimə görə mənə əlavə maddə veriləcək, amma bundan narahat deyiləm. Mən rahatlıq axtaran olsaydım, heç gəlib burada zindana düşməzdim. Moskvada rahat yaşayardım, amma mən o cür yaşaya bilmirəm. Mənim üçün rahatlıq insanın daxili aləmində, ruhunda olur. Və bu hadisəni törətməklə həm özbaşınalıq edən məmurlara dərs vermək, həm də vətəndaşların probleminə bicana yanaşan dövlət orqanlarına mesaj çatdırmaq istəyib. Və əziz dostlar, dəyərli tamaşaçılar, yəqin ki, bu məhkəmə proseslərindən də tanışsınız. Sadəcə xəbəri diqqətinizə çatdırdım və keçirik başqa mövzulara. Pensiya yaşı və həbslərin